Kür çayında suyun səviyyəsinin minimum həddən aşağı düşməsi, eyni zamanda Xəzər dənizinin getdikcə qurumağa başlaması ilə bağlı həyəcan tədbiri bir neçə ildir ki çalınır. Dənizimizin Aral dənizinin qurumasına bənzər yeni ekoloji fəlakətin baş verə biləcəyi barədə xəbərdarlıqlar hər birimizdə narahatçılıq yaratmaya bilməz. Məsələyə beynəlxalq aləm də etinasız qalmayıb. Bu barədə BMT nümayəndəsi Muhammed Nasar bildirib ki, Azərbaycan su qıtlığından ən çox əziyyət çəkən 20 ölkə arasındadır. Onun sözlərinə görə Azərbaycanda su ehtiyatlarının 70%-dən çoxu kənd təsərrüfatı üçün istifadə olunur. Ümid edirəm ki, Kənd Təsərrüfatı və Qida Elmləri Fakültəsi su ehtiyatlarının daha səmərəli istifadəsinə, həmçinin kənd təsərrüfatının inkişafının öz töhfəsini verəcək deyə Nasar əlavə edib. Kür çayında sululuğun kəskin azalması və bunun müqabilində Xəzərin quruması deyəsən bizdən başqa hamını narahat edir. Bir neçə ildir sos siqnalı verilsə də hələ ki ortaya konkret bir iş qoyulmayıb deyə məlumatda qeyd olunur.